Özünüzü təqdim edin, zəhmət olmasa. Nəsrov Səfərov Aydın. Səfər müəllim, siz bizə müraciət eləmişsiniz. Şikayətiniz nədən bağlıdır? Yəni, harada yaşayırsınız, nədir probleminiz? Bərdə rayonunda yaşayıram. Bizim şirkətimiz müsahibkarı. Yanacaq doldurma məntəqəsidir. 20-dən artıq bu şirkətdə işçi çalışır. Hörmətli prezidentimizin də bugünə qədər sahibkarlara köməklik göstərin deyilir. Biz onun da əldə əsas tutaraq, bizim yəni şirkət işıq məsələsindən əziyyət çəkir. Deməli, yaxınlıqda 800 metr bir məsafədə transformator var. Onun gücü, məsəl üçün, 600 kilovatdırsa, onun üstünə böyük abunəçilər yerləşdirilir. Ona görə də işığın gərginliyin az olmasıdır. Mən də Azərişığa müraciət elədim. Bu texniki şərti mənə verdilər Bakı şəhərindən. Onlara da gətirib verəndən sonra, indi budur bir il müddətində, mən məcburan transformator qoydurum ki, gərginlik düzgün tənzimləsin. Bu elə belə bir nətər deyərlər, ziyansız bir şeydir. İndi gəlin məqama çatıb, eləmədilər bir il müddətində. Axırda Mehriban xanıma məktub yazıldı. Mehriban xanım da Azərişıqda Ziyəddin müəllim var, ona göndərilmişdir. Oradan da bura Mingəçevir də göndərilmiş. Mingəçevirdən də bu işə baxılmır. Ha, kimə deyirəm baxılmır. Yekində Üzeyir müəllim var, onunla görüşdüm, söhbət elədim. O məndən yəni, bu işlərin görülməməkdə şərtini pulla əlaqələndirdi. Naliska 6500 manat bütün avadanlıqları bir sahibkar olaraq özüm alıram. Hamısını bərpa edirəm bura. Bunlar təzdən məndən deyir ki, 6500 manat siz bura pul, Naliska pul verməlisiniz. Yəni, səbəb nədir o 6500 manat? Səbəb odur ki, onlar göstərir ki, Azərişığa 10 dənə stolba, beton napor, 1500 metr məftir, burada da kağızda göstərirlər. Ancaq o stolba ilə məftir bura lazım deyil, o qədər avadanlığa ehtiyac deyil bura. Amma bunlar götürüb yazırlar, mən bunlara sual verirəm. Müqaviləmizi bağlayan, sahibkaram, gəlin işinizi bərpa edin, mən pulu hara lazımdır, devlətə, bank üsulüyle şotunuza pulunuzu keçirdin. Bunlar deyir, yox. 10 dənə stolba dedi, dedim burada 100 manat demirlərsə, alın verim, razılaşmadılar. 1500 metrlə razılaşmadılar. Bunlar bunu güya gətirib stanov gələrdilər bura, bir dənəsi stolbanın dediklərinə görə 500 manada başa gəlir. 10 dənə stolbanın 5000 manat idi. 1500 metr mətrin bir manatında 1000, bu 6500 manat pulu məni bu yolla alırlar. Yəni ona görə də bizim problemimiz bunun üstündədir. İndi qoymurlar ki, mən öz transformatorumu alam, xərcimi çəkən bir sahibkar kimi, avadanlıqlarımı yerləşdirən bir dənə şəbəkəyə qoşulmağa qoymurlar. Yəni hamısının bütün xərcini siz? Bəli, bəli, mən firmayam, mən... Yəni, biz xeyriyyətçi ailəyik, bunlara da müraciət nazirlərindən də bağa zəng olunub. Deyirəm, deyirlər, araşdıracaq, ancaq bir məsələ yoxdur. Nə vaxtdan müraciət eləmişsiniz? Bir ildir mən bu işin dalındayım, əmələyim. Burada nə böyük bir problem, açıq satışdadır da bu. Transformator ilə bir böyük bir şey deyil ki, bu işıqdır. Bu işıq satır, mən də benzin satıram. Burada bizi dəyişən nə var ki, mən sahibkaram. Mənim işıq, mənim də avadanlıqlarım hamı bilir, devlət də bilir ki, yanacaq doldurma məntəqəsində satıdığı aparatların belə deyək, qiyməti çox bağlıdır. Dünənlərim vurub başqa bir avadanlığımızı yandırıb, ayda 3-4 dənə motor alıram, yandırır. Buna mabir belə ziyanlıq deyər. Mən də onunla görə də bu məcburam bu transformatoru bura qoyduram. Buna da şərait yaratmırlar, imkan vermirlər, nədir nədir, nə məcbur olub bunlara. Bu satır mən də alıram. Yaxşı, bunun başında nə durur? Elə mən dediyim rəqəm durur da. Bu, ona görə də bunlar bunu imkan vermirlər. Xahiş edirəm. Yəni, mən prezidentimizin danışdığı, verdiyi qərar əsasında sahibkarlara görə, mənim ayda keçirdiyim devlətə vergini, qabanı niyə tarmaz edirlər? Nə qədər vergi keçirirsiniz? Hər ay müddətində, yəni devlət də bilir, vergi də bilir, 6-7 min manat mən vergi verirəm. Bəs bu devlətə işıq pulu hər ay 900 manat elə olur, 1000 manat elə olur, 1200 manat, 1300 manata qədər işıq pulu keçirdirəm. Hava, yəni qış-yay mövsümləri var. Yəni bu, ona görə də uzaq məsafədən işıq gəldiyinə görə, qardaş, mən köməkli edirəm, nəfis edirəm ki burada. Ki, burada mənim şəraitim, generator alıb qoymuşam, 20 min manat qiymətində qoymuşam, ora vurub yandırır. ABR sistemdir,
İşığın kilovat aşağı düşür, 150 volt işıq olar. Bu güclənir həmən transformator bütün abunəçiləri təmin edə bilmir. Konkret olaraq sizə, yəni bununla bağlı kimlərin qəbulunda olmuşsunuz? Yəni regional? Mən regionalda olmamışam. Bakı şəhərinə gedib bircə dəfə bu kağızı alıb oradan Azərişıqdan gətirmişəm. Bunu da gətirmişəm. Buradan bunlara göstərəndə baxıblar, deyiblər ki, 10 dənə stolba 1500 metr məftil almalısan, Azərişıq Mingəçevir regiona verməlisən. Mən stolbanı aldım. Yəni deyirlər onlara köməklik məqsədi ilə alırsınız. Yəni köməklik kimi almalı. Bəli, ki Azərişıqa köməklik elə. Azərişıq acından ölür bilmirəm. Mən adicə bir dənə balaca firma ilə şirkətdən 20 baş ailə saxlayıram. Nə qədər işçiniz var? Çox. Mənim yardası 20 nəfər. 20 nəfər. Bəli, bəli. Burada mənim vulkan da var, çayxanam da var. Yəni yanacaq doldurma mərkəzi, o tanınmış firma var. Bax, orada da bir dükanda nə qədər adam çalışır. Bunlar da götürür, zəng edir, mağa deyir ki, siz evinizə işıq istəyirsiniz. Gör, bunlar nə qədərəcədə savadsız hərəkət edirlər. Yəni, pulunuzu verib siz bugün öz... Bəli, bəli, mənim işimə minnətim yoxdur, mən firmayam, şirkətəm, mən qardaş, pulumu keçirdim, işimi tələb edirəm. Bu, açıq satışda olan bir şeydir, doludur dükanlar, doludur transformator, açıq satışdadır. Bunun hamısını belə deyir, özüm alıb, özüm bərp edirəm. Ancaq söhbət gəlib, bir dənə ilişkə qalıb, o 10 dənə stolbanı, 1500 metr məftili bir dənəsini 500 manata çörür və güya bu gətdi bura bərpa elədi. Onu da sizdən nəqd istəyir yoxsa... Nəqd ələ pul istəyir. Yəni məftili alıb verməyə... Bəli, məftil alıb verirəm, köməklik demir, bu deyir 2000 manat. Üzeyir müəllimə dedim, burada Ziya müəllim var, onun otağında oturduq, söhbət elədi. Bak görürsünüz işinə gündər, bak özünüz də şahidisiniz. Baber sistemin hamısını vurub yandırır. Bak, belə şey olar. Ziya müəllimlə oturmuşum, Ziya müəllim olub, Üzeyir müəllim olub. Oturub söhbət eləmişim. 2000 manat dedim, verin bu avadanlıqlarınızın üstündən xərc çəkin, nə qardaş? Gedin stolbanınızı da alın, dedi, yox. Gərək 500 manatdan bir aformut olun. Mən bunu özüm transformator alacağım, hər bir avadanlıq alacağım, təzədən bir 6500 manatdan onlara pul verəcəm. Bu nə dərəcədə düzgündür? Mən konkret olaraq bu, yəni bugün sahibkarsınız, rayonda fəaliyyət göstərirsiniz, nə qədər işçiləriniz var, sizə şərait yaradılmalıdır. Yəni bu, cənab prezident də hər zaman bunu deyir. Buradan, yəni efir vasitəsilə kimlərə müraciət eləmək istəyirsiniz? Ancaq bir dənə bir şey məhdəl qalmışam ki, mən Mehriban xanıma yazılan məktub yazıb cavab göndərib Ziyəddin müəllimə. Buyurun da bu məktubdur. Bunu yerinə yetirmirlər. Sahibkarı eşidirəm hər vaxt mətbuatda. Mən bir dənə adamı tanıyıram ki, o da hörmətli prezidentimiz İlham qardaşımızdır. Bunu niyə əməlim? Biz transformator nə mənə şeydir ki, baxış satış olan ki, bunu prezidentə hər vaxt müraciət edirəm. Bunların bir ayrı dərdi səhəri yoxdur. Biz işimizi bıraxaq, hər vaxt prezidentə yazaq, Mehriban xanıma yazaq. Bu bizə yaraşmır axı. Bunlar bu hərəkət edirlər, bu Azərişıqın işçiləri. Bunların nazirliklərinə Fərhad müəllimlə söhbət olunub. Bax, bunu hara bu dərəcədə insanı bu dərəcədə niyə gəlir? Deməli, burdan alınmayan dərdi nədir ki, biz bir efirə çıxırıb ki, prezidentə müraciət edirik. Deməli, bunlar özü bu şəraiti yaradırlar. Bir ildir, bir ildir canımızı, boğazımızı məcburam. Avadanlıqlar dözmür, vurub yandırır. Xahiş edirəm, hörmətli qardaşımız, prezidentimiz İlham Əliyevdən. Onun yoldaşının məktubu, ailəsinin belə deyək, məktubu birinci xanıma dedim, cavablandırmıyor. Mən ondan şəhid ailəsi olanlara, mən heç kimdən pul istəmirəm, demirəm, ma pul ver köməkliyə elə. Yəni, bunun hamısını xahiş edəm köməkliyə eləsinlər, bir dənə tapşırıq versi də bu. Nəyə görə axı transformator işindən sonra prezidentə müraciət eləməliyik biz bunu? Deməli, bunların hamısının saymamazlıqlarından rəli gəlir. Şəhid anasıdır bu. Şəhid ailəsidir bu. Sizdən pul istəmir ya, dilənçilik eləmir ya. Nəyə görə bu olmalıdır? Bu da iki dənə nəvə məskərlikdədir, Atatürk uşaqlar. Bunu niyə bu hörmət? Bu Azərbaycan tanıyır. Hörmətli prezidentimizin mənim anama hörməti var. Bu Azərişıq deyə belə tanıya-tanıya. Hamısı da biri Bərdəlidir, biri Göyçaylıdır, hamısı da bu arvadı tanıyır. Və bunların qanacağı mərfədarda qalıbdır ki, gəlib bundan o dərəcədə sıxırlar, bu vəziyyətə salırlar. Səbəbi nədir bunun? Ümid edirik ki, sizin... İki nəvəm qısa dərs gəlib gəlib. Bir deyil, nə?
Deməli, bu şirkətin sahibi sizsiz. Bəli, bəli, anamdır. Hə. Hə, mənəm. O mənim köməkçimdir, balamdır. Bək, onun başqa mənim kimim var, o kömək edir. Mən də xəstəkəyəm. Xahiş edirəm. Sizi bütün Azərbaycan tanıyır. Azərbaycan tanıyır. İndi özünüz haqqınızda biraz məlumat verin. Siz kim olmuşsunuz? Yəni bugün sizi niyə eşitməsin? Mən Azərbaycanın qəhrəman anası olmuşam. Düşmanın üçün 55 yaşında getmişəm. Xeyrəkçilik eləmişəm. Evimi satıb əskərlərə yerizdirmişəm. Bu saat iki nəvəm postadır, əskərlikdədir. Yetimdirlər, heç kimləri yoxdur. 55 dənə nəvəm nəticəm var. Hamısı üstümə gəlir ki, mən acından ölürük. Mən onlara kömək edirəm. Azda bir 10-15 dənə o zibirxanalar bizim millət yatırı zibirin içində. Mən onlara kömək edirəm. 20 dənə mənim işim var, pul verirəm onlara. Hamısına kömək edirəm. Xahiş edirəm, xahiş edirəm dönə-dönə. Şəhidin adını çəkmirəm. Zaman ölübdü, toysuz ölübdü. May kömək eləsinlər. May kömək eləsinlər ki, mənim... Kimə müraciət eləməksiniz siz burada? Yəni, ölkə başçısına kimə müraciət eləməksiniz? Eşidəcəklər. Onlar mən hər şeydən ötürü Mehriban xanım qarışmalıdı bu işə. Hər şeydən ötürü prezidentimiz qarışmalıdı. Mən bunları iş başına qorxayım. Şəhidin anasının adı gələn, onu mən doğum yeyəcəkmişəm, vətəni üçün vermişəm. Böyükü gün mənə bu günah qoyurlar, niyə böyük məni saxlamırlar? Heç oğlum da yoxdur, mən kömək eləsinlər bana. Xahiş edirəm, o nəvələrim dirək olmasın. 55 dənə nəvəm nəticəm var. Xahiş edirəm sizdən, dönə-dönə xahiş edirəm. Mənim çox sağ olun. Ümid edək ki, sizin probleminizi tez bir zamanda Azərbaycan, elə də ölkə rəhbərliyi səviyyəsində çatdıracaq. Bəli, bir il müddətində məcburiyyət qarşısında bu efirə çıxdığınız. Bu maşıq mən nə deyim? Bir ildir bu iş, bax, sənə görürsünüz işığın vəziyyətini. Yanır, sönür, yanır, sönür. İşığın 150 volta qədər yendirmişik generator sistemini ki, 150 voltla işıqla heç cürə bura təmin olunmur. Mən də o... Problemləri öz pulumla aradan qaldırıram da, buna niyə imkan şərait yaratmırlar? Buna deyirəm, gətir havayı ora transformator qoy. Yox. Öz pulumuzla, şirkətin pulu ilə edirəm da bunu. Niyə buna şərait yaratmırlar? Nəyə görə? Deməli, bu məlum məsələdir ki, bir il müddətində bu işin dalınca düşmüşəm, emək. Məcbur edirlər ki, biz çıxaq yuxarı təbəqələrə, belə deyək də, məsləhət dilək istəyək. Ə qardaş, pulumu verin, mal alınlar. Nəyə görə bu belə olmalıdır axı? Səbəbi nədir? İşıqdır, satırsan, mən də alıram. Bir manatda sağ borcum olmur. Nəyə görə sən məni incitməlisən? Bunun adam açıqlamır, ayıbına gəlir, utanır, kişiyib. Bəs yaxşı, siz bu dərəcədə cəmatı zəll eləmək, sahibkarı zəll eləmək, mən devlətə verir, devlətə mən mənfəət verirəm. Sən məni incidirsən. Səbəbi nədir bunun? Deməli, məlum məsələ görür ki, burda ancaq 6500 manatın üstündədir. Bugün 6500 manatı mən o Üzeyrə verim, mənim görür ki, 2 saada gətirib orada həll eləyirlər, yoxsa yox. Qardaş, öz avadanlığımı xərc çəkirəm də, mən nəyə görə kimsə cibinə qıraqdan qırağa, o bizdən ağıllı oğlandı, 6500 manat qoyub. O gedəcək altına bir cip alacaq, səfər də burada əziyyət çəkəcək, zulüm çəkəcək, banka kredit ödəyəcək. Üzeyrində bundan xəbər olmasın ki, səfər də zulümlər düşəcək. Nəyə görə? Səbəbi budur. Mən tutarım 6500 manatı verir, mən onu harada göstərim ki, mən səhər açot verəndə deyim ki, 6500 manat Üzeyr müəllimə pul verdi. Və mənim də işim var, mənim də gücüm var. Yəni, qıraqdan qırağa pul alırlar, bir afyor kimi çıxıb gedirlər. Yəni, bu nə dərəcədə düzgündür? Xahiş edirəm bu barədə, yəni, elə ümumiyyətcə nazər işıq, bu cəmaatı incitməsinlər. Xalq özü pulunu verir, işin görür. Nəyə görə incidirsiniz? Biz klient axtarırıq ki, yanacaq sataq, görə büyünlər biraz hörməti artıq yanacaq sataq. Bunlar isə götürür, işığı elə ediblər ki, deyir, 6000 manat versən şəbəkəyə qoşur. Ha, bu, mən sənin xeyrin üçün edirəm ki, burada problem yaranmasın rayonda. Gərginliyi də nagruzkaya salmasın, bir dənə transformatorun gücü 100 kilovatdırsa, buna
artıq kilovat yükləmək mümkündür. Şunurlar da nazilir, qızır, istilik enerjisinə çölür. Ona görə də avadanlıq almaq mümkün, işıq almaq mümkündür. Şükür Allah, işıqa nə gəlir, işıq var. Şəraiti, pis şərait yaradan bunlar özləridir. Transformator gəlsin, qoysun yaxında, abunəçilərinə bölsün, versin. Verə bilmir, mən də alıram, mən də qoymurlar. Deyir, 6500 vatlik qoy. İcazə verim sən. Bu kağıdı onda maniyə veriblər. Başım çıxmır, mən nəyə görə bunlar verilir? Daca, məlumdur ki, bu 6500 manatın üstündə söhbət. Bunlar gəlib, olsan da etibar azam edəyəsən. Ancaq bəlkə belə işləri, valla adam xəcalət çəkir. Baxıram, hər işi prezidentə deyək, hər işi Mehriban xanıma deyək. Yaxşı, bunlar nəyə baxırlar, bunları qoyurlar vəzifə başına ki, get xalqın ehtiyacını ödə. Sahibkarın ehtiyacını ödə, bunlar da ancaq özləri üçün, vallahi, belə nə bilmir, çox yabirçi bir vəziyyətdir. Ancaq öz mənfəətlərini yürüdürlər. Heç xalqı bunlar, mənim ayda 6-7 min manat devlətə vergi verməyimin nə ziyanı var? Nə ziyanı var, mən başa düşə bilmirəm. Niyə onun qabanı şılambamı atırlar? Mən işləyə bilmirəm, mənim buradan qazandığım avadanlıqlarımın hər ay filan qədər avadanlığım yanır. Nəyə görə bu olmalıdır? Mən niyə bir-belə əziyyət çəkməliyim? Nəyə görə prorastod eləməliyəm mən burada? Mən işçi sağlayayım, yoxsa avadanlığa xərc çəkim? Prezidentimiz deyir ki, sahibkarlığın inkişafı. Bax, bu işıq idarəsi niyə qoymur inkişaf edəyək? Niyə qoymur irəli gedək? Bizim əlimizdəkini belədən belə vururlar, belədən belə vururlar. Mən bununla hara gedib çıxa bilərəm? Hara gedib çıxa bilərəm? Səbəbi bu şeylərdir. Ayrı bir şey deyil, ay bacım. Bu məsələ burasında ancaq bəzi-bəzi insanların o necə deyim, afyorusluğundan əmələ gələn işlərdir bunlar ki, cəmadın başına bu coğraf salıb oynadırlar. Vərdər əndə gedib 500 dənə abunəsini danışdırsam bunlardan qan ağlayacaqlar. Yuxarıdakı deyir evində işıq təbii, yuxu sən nə deyir Azər işıqın nümayəndəsən, sən Bərdə rayonundan xəbərin yoxdur. Sənin bir məlumat verənin yoxdur mu ki, nə vəziyyətdədir rayon? 100 amperli şotçik qoğanda nə qədər pul alırsa? Bir dənə 100 amperli şotçik git, Liboy sahibkarları 5000 manat pul istəyir. Bu yalan deyil, bu kiməsə şər atmırıq, naxalq atmırıq raq olsun. Bu faktdır. Məsləhətdir 5 dənə oğlandan alıb, deyək ki, nə qədər pul verimsən zada bura, şəbəkəyə nə qədər pul verimsən şotçıqı qoydurmağa, 3 faza, 3-8 dəfə toka nə qədər pul verimsən, deyəcək 5000 pulum alıb. Və bu dərəcədə insanı sahibkarın başından basmaq olar. Yəni, mənim dediyim bu qədər, bacım, mən nə deyim valla, mən elə başa düşürəm, bu danışığımızdan, bu söhbətimizdən sonra elə başa şükür Allah'a, Ali Baş Komandanımız bəlkə də yeri gələr bunlara başqa bir öynək göstərər, bunlar özünə yığışar. Sahibkarlar bir-birə vergi verirsə, nəyə görə onu itibarısınız? Səbəbi nədir bunun? Mən bəlkə də ola bilər, əziyyət çəkərəm başqa bir ondan da baş alə saxlayarıq, köməkli edəyərik, başqa bir yerdə bir iş görərik, yəni bunun hamısını irəli çəkərik, cəmadımız da dolanar, işsizliyi sayı da azalar. Bunun qabana şılamba matan kimdir belələri? Qoymurlar irəli gedək, qoymurlar işləyək. Oldu, çox sağ olun. Sağ olun.